50 ton miqdarında olan humanitar yardım Ukraynanın Çerkassi vilayətinin vətəndaşlarının ehtiyacları üçün nəzərdə tutulub. Ukrayna'ya gönderilen humanitar yardıma esasen konservler, denli bitkiler, quru yemek payı kimi saxlama müddəti uzun olan məhsullar, eləcə də uşaq qidaları, dərman vasitələri və geyimlər daxil edilib. Humanitar yardım Heydər Əliyev adına Beynəlxalq Havalimanından Polşanın Varşava Havalimanına yola salınıb. Bu müddət ərzində Azərbaycandan təyyarə və quru yolla Ukraynaya ümumi məbləği 20 milyon dollardan artıq olan 1000 ton yarımdan çox humanitar yük göndərilib. Bu sadəcə rəsmi jest deyil, mülki əhali üçün kritik yardımdır. Humanitar yardım tərəfdaş şəhərlər xətti ilə Ukraynanın Çerkassi vilayət administrasiyasından Sumqayıt şəhər icra hakimiyyətinə edilmiş rəsmi müraciətə cavab olaraq hazırlanıb. Qeyd edək ki, ölkə başçısının göstərişi ilə bu günə dək Azərbaycan bir neçə dəfə Ukraynaya humanitar yardım göstərib. Niftullah Məmmədli, Tofiq Ağayev, Rauf Məmmədov, ASTV Xəbər.